Nə dədə vəziyyət? Çək görüşəcək. Aa, canım mənim. Uş, uş. Çək qucaqlayım səni. Neyinirsən, necəsən? İştahmısan? Aa, ayıb olsun o. Oynamıram, mən piyada qatacağam. Oo, bu özəl maşınımızı sizə təqdim edeyim. Gəl bir dənə bura. Gəl bir sən necə rol çıxardaq bir dənə. Güya mən şeyə maşın satıcısıyam. Sən maşın alacaqsan, bir Oo, müəllim, xoş gəlmisiniz. Gəl, əllə görüşək, gəl, gəl. Tamam, eşim. Gəl, gəl, əllə görüşək. Əlim Alt, şolaq alt, alt, eş namaz, eş namaz. Ay, yaxşı, necə sən, nə inirsən, nə var, nə yox? Ay, yaxşı da yaxşı, yaxşı, özünüzə gəlin. Deməli, maşın almağa gəlmişdiniz, düzdür? Ha, elanına bakacağım şimdi kardeş. Baxın uşaqlar, sizə gözəl maşın, ola deyən görüm. Sizə gözəl maşın təqdim eləyirəm, necədir? Baxın, siz oturun, sürün, görün necədir. Elan da Baxın, çıxdı. Lamborghini baxın. idi. Lan, elandır Lamborghini de qiymətini görməmsən yəqin. Qiymətinə bax, maşın nömrəsinə bax, maşın nömrəsini satsan elə bir dənə Lamborghini alarsın özünə. Özü motoru dalda idi bu, qabaqdadır kardeş. İndi tez seçmişəm də, indi qabaq kameradan seçmişəm, selfie də çəkmişəm maşını. Yəqin elə düşüb. Nə bilim. Qapıları zat, nəsə. İki qapılıydı da lan bu. Aa, prosto indi üstü açılır desə sən bax, üstü açılır bax. Üstü açılır, gördünüz? Belə eləyirsiniz, Ha. oturursunuz. Daha nə istəyirsiniz bu maşından başqa? Best kraska demiştin. Bəs kraska da mən buna 1 gram da rəngi vurmamışam. Mən buna 1 gram da rəngi Mən buna 1 gram rəngi vurmamışam. neyse, beğenmediyse tombal. Ya. Gel bir tane maşını yıkayım. Birinci ben bu maşını çıkardım çöle. Maşını çölde bir tane diviz miviz eleyim. Ola maşın işlemir ha, işledi. Özür maşın gücüne kodlandı diye. Hele maşını da burada təmir eləyək. Qabağını açaq. Hoppala. Son. Başladıq təmirə. Özə iki qapısını açaq belə. Elə bir şey turbaza elan yerləşdirəcəyik. Elə bir şey eləyək. Aha. Fırçanı. Əşərin yığır. La fırçanı. Məndə. Ha. Ha tamam. Fırçalar bir dənə. Bir sənə haran fırçalara. Diskini fırçalıysan. Ha diskinə gəni niyə? Diskin qapının qapını bax. Burada gizli şeylər var. Bax torpaqlı kimi yerlər. Bax oranı fırçala. Oran rəngi tökülsün. Maşın bari bes kraska diye satarıq sonra. Burada fırça ilə getmir ey hava. Bu fırs fırsları işlətmə. Yox o fırçanı gedir məzələ sən ha. Yo. Ya fırça burada da olmalıdır gözlə. Gözlə harda gedir. Maşal ilə gey. Fırçanı ikisini sən götürmüsən ha? Ha. Birini ver mənə, mən eləyəcəm onu. Birini ver mənə fırçanı. Ha, ver bunu görüm. Vay indi. Qaşı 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 qaşı. Onla olmur. Olmaz axı. Ha bununla o bax. Ba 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 ba. Zınk. Aa! La mən illərdir oyun oynayıram, hələ də bilmirəm bu oyunu. Gözəl. Onda bu fırçanı tullayaq bura. Qalsın burada. Şirek bu game həvəskarı deyilmi? Yox şala paxlavadır. TikTok açılmayıb belə. Yox şala açılmayıb təəssüf ki. Paxlavanı oynayırıq. Şala bari ekran maksimum dərəcə tıklayın. Bak keşfiyyətə düşmürük. Bak keşfiyyətə düşmürük. Keşfiyyətə düşmürük. Ürəyim sıxılırdı ki yaxşıdır qabağıma çıxdım. Oo, belə gözəl sözlər eşitmək məni çox sevindirir və uşaqlar. 666 nömrəli maşından gedirik. Başını bura təmizləmə. Gözəl mən bunu ya Aha. Ala. Deyəm. Deməli. Aa, deyəm benzin tökməliyim bunun içinə. Qoy gedim benzin gətirim. 2 litr benzin tapdım mən. 2 litr doldur içinə. Bu nədir ala? Belə maşın olar. Benzin yeri qabağındadır maşının. Belə şey yox deyə. Maşın gör neçənci ilin maşındır ki. Maşın belədir də yani. So. 4 gram, 400 gram yağ oldu. 96%-dəki benzin oldu, fısop bəsdir. Maşın nəyinə nə ola sən? Üf, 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 üf. Parıldatmısan, amma sol qapısı qalıb. O da narıq. Yoxdur, çatmadı. Pıs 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 var. Pıs nə yox da? Ooo, görünə tanmışam. Görünə tanmışam, görünə tanmışam. Nənə? Əf be, de burada, haradasan? Haradasan? Abla. De? Oo. Ən sevdiyin. Ba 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 ba. Çiu. Oha harita gözüm çıxdı. Ay gözüm yandı. O. Maşını ağardım biraz. Maşın keçən görünsün. Maşın təkərini şey eləyir. Sürüş yox maşın. Hə, ye onun təkərini bir dənə parıldı at keçən keçən. Davay tez elə. Maşın nə olur? At çəkir görüm nə edirsən? Bu indi dal təkərləcəyi yox qabaq.
Hatırlatıyorum. Maşın da maşın var ha. Aa, kaçar. Ah! Demon çıxart, uya, bu ne gündür de, bunu çıxart, bunu çıxart, bunu çıxart. Sağ. Aferin koçuma. Hop. Hop. Bomba kimi. F uşaqlar, özel maşınlar, 666 nömrə çox geçen çıxdı bəxtməyi, özüm ölüm. Valla, məndə şans var bugün. Həqiqətən şans var. Bugün yayımı bağlamayacağım, saat 12 kimi yayım var. Zaraf dəlim, ha, elə şey olmayacak uşaqlar. Sonra deyim ki, mail saat 12 kimi söz verir. Oh! Nə oldu? Balqa bax! Balqa bax tapdım yuxarıdan. Ət də var, əti də götür. Kalbasan başını bıraq. Burada katan olmalıdır, katana. Katana götürür uşaqlar, lazım olar. Ooo lülüş, lülüş olmazsa olmaz, yolda belki maşınımızı dəyişdik. Sonra görüm nə var. Su, bu suyu da ki mən axıra kimi dolduracağım. Maşın su istəyir, yoxsa lazım deyil maşına su? Tamam su istəmir abi. Oğlum mən söyləyəm, çox eko maşındır ya, özüm ölüm. Pris almaqdan su uşaqla gedin bunu alın da, abi nədir? Oo. Kaş belə maşın olardı Azərbaycanda, mən gedib alardım, elə bununla taksivatlıq eləyərdim. Gəlib yoxsa yayım açıram burada. Alın var ya mənimi. O? Dolsun bu uşaqlar, qoy dolsun. Nə oldu? Nə belə şok oldum birdən? Motorxana geliyim, bax. Ah! Abi bu nədir sən canı, pis görsən ne? Ya bir yerə keçirsəm abi. Sox içinə. Yəni indi pis mənasını demədin, ha? Yəni... Hara keçir? Ooo! Öf, öf, öf! Oydu, maşın elə bir altdan ışığı yandır. Bir dənə tapaq yoldan, bagajda qoyaq. Öf, bir dənə sözləyim sənə. Ağzımı suya axdı. Gözü bu nədir? Doldu bu. Bunu aç tam dolsun. Yo, aç tam dolsun. Ha, dolmuyor. Dolmuyor, dolmuyor. Qobu tam dolsun sonra şey eləyə. Bu niyə belə azal çoxaldı? Qobu tam dolsun götürək şey eləyə. Az qal. Həh. So. Ola. So, krantı bağladım. Gəl, bunu ataq maşını al, sudur, 20 litre su, polnu lazım olacaq bizə. Qoy içsinə geçsin. Dök içsinə, uyuu. Bunu götürək, lazım olar. Eləməyə. Yımağı da götür, cəmağı tapıram. A, o nədir? Nə? Qalsın da lazım olar. Qoyma ya, o. Hə, tamam, atıq onda. Oy! Sənə şəxsi qərəzliyin var ona. Burada pıs pıs. Bütün pıs pıslar xərcləmişsən. Bir de sözüyüm. Bəlkə maşımızı yarış maşın kimi eləyir belə. Bənə fişəyi. Dalını elə bir de qapıları. Hə, dalını eləyim. Yo, dalını eləyim bəsdir. Qapıları lazım deyil. Pısov belə. Soğuk qəşəyim olmadı. Tullamın geçsin lazım deyil. Öf, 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 öf. Qızı lazım deyil mənə. Harayıydı bu? Ne? Şılank var ya, şılank var. Burada nəsə var idi. Bu nədir? Bu nə işə yarayır? Bir də mənə öyrət də. Bu nə işə yarayır? Babu. Nə? Aa! Təmizləyir bu. Amma bilmirəm. Yəni məncə heç bir şey yaramır. Oha! Şələl parıldadı. Məsələn mə? Oha! Şələl parıldıyır yoxsa mənə gəlir? Aha. Bilmirəm, elə bir parıldayır. Mənə elə gəlir ki, parıldayır. Üzmən bilmirəm. Elə hiss eləyir. Hiss elətdirir. Bilmədim, elə bir iç daha geçen göründü. Aaaa, məmən 660 aldı. Nəsə qaldı evdə? Getdi ev son? Getdik. Deməli fırça mırça, mən sal da. Ayıf deyil. Aaaa, bu nə çəkərdin, mırtlaşırsan mənə? Bu nədir? Bu sənə əl işin, deyim nə bax? Bu nədir? Pıs pıs hara qoymuşsan? Təşər var. Deyil. O yüzübü, bunundan da bətərdir. Ondan 5 bətərdir. Allah hamısı. Allah, bunlar da çıxartma. Bu çıqqılları da çıxartma, sal içine. Sürüşməsin maşın. O ayıqı bunun daxili var mı? Haa, sürüşməyin de ha, maşın sürüşür. So, getdik. Hazırsan? Getdik Need for Speed Most Wanted oynamağa. Getdik. Bu pəncərələr açıb yana havalı görünür. Gedər Tarkov'da bəlkə qısıtaq. Çölün ortasında Tarkov. Oydu maşın elə xotlandı ki, bildiğin maşın üzü üstəddə məndən də. Getdi uşaqlar. Götür yanında da arxada niyə oturmusan? Taksi sürəm mən özüm pis elədim. Narahat hiss elədim özümü. Dovşanlara, dovşanlara bax.
Sizi şərəfsizlər, tutaram sizi qabağda. Kəsib çölün ortasına sizi yedizdirir. Nə oldu? Abdiyəm. Bağdasan? Yo. Ha tamam. Sən nə edirsən? Otur da bir yerdə. Bu arada əlində işlə saxlama ya. Əlində işlə saxlama. Əlində nə saxlayanda oyun baqa girir. İndi avariya olacaq. O şey fikrim qaldı. Ezo dur benden, öyle mi? Ah, fikrim kaldı. Paul Walker'da o maçı süren delemişti, Forsage'da. Kıza böyle bakır diyor. Neyse, özüm pis sele, ben düşürem maçta. Gire gire stolbaya. Neyse, koy, bir koy, şu an oynam. Neyse. Ha, yaxşı. Sen en yaxşısı arka... Baya, ne edersen? Otaqlanan bilmirəm, hə, güzgüdən baxıb qorxuram sənə. Abi, sən canı eləmə. Sür, yaxşı, dəymirəm. Qorxuram. Aa, doğuşanların səsinə bax. Onu cükürləşirlər bizdə bu maşında. Bu arada maşının altdan işığı gəldi, ha, zordur ya. Qaranlıqda sürəliyim maşının. Bildiyin özü olar, ha, özü. Bu arada mən bir dənə maşını tapdım uşaqlar. Mən şey eləyəcəm. Mən maşını tapdım uşaqlar, ayrılacağım mən bundan. Mən qorxuram, bundan sürə bilmirəm maşını. Bir tane normal maşın tapayım. Ya bu normal değil. Bu ne maşın? Allah Mr. Bean maşın buna hürmetli diye. Ama nömrəsini ben götürəcəm ha. 666 ben tapmışam. Ben bilmirəm, ben bilmem, ben bilmem. İndi təcavüzdən banlanacaqsan. Uşaqlar, fayt eləməyin, abi akşam yatmayın, sürün. En yaxşısı. Ama indi qaranlıqda görməyəcəksiniz də, prosa ne inirik biz burada. Yani maşın sürüyü. O, qabaqda ev var. Ana? Qabaqda ev görünür. En qabağa bax, lap qabağ. Görsən? Sağ tərəf, sol tərəf. Yox, elə düpbədüz yolun. Yolun ən axırı da elə bil ki, bax yol dönür indi sağa, amma dönməsə düpbədüz getsə qabaqda ev var. Aa, qaldı binanın arxasında. Qaldı binanın arxasında. Oraya gedib çatanı görəcəyik onu. Heç olmaz, heç olmaz. Bu arada maşın çox zəifdir, 100-dən gedir, 100-dən artıq keçmir. 100-dən artıq keçmir maşın. Allah Allah, deyən maşın sürüşür. Adə mə, çaşdı bu. İçəridə təkər var idi. Sənə təkər var idi, maşının arxasında. Bilməm ki, uşaqlar. Yo, adına klatka var idi. Ama buna getmirdi, geçeydi o. Hee. O evde o, şeydi, cəmi o. Daşdı, daş. Ha, doğru. Cəmidir. Hansını istəsən? Sağda biraz. Hee, gördüm. Cəmidir, hee. Cəmidir, cəmidir. Cəmidir, cəmidir. Cəmidir. Getdi. Sigeyt var idi, abdarı getdi. Ay, çəkmə bunu, ban yeri qoy oturmuşuq. Bu arada axşam sizə olur uşaqlar. Axşam sizə bomba kimi olacaq maşın. Sağ ol, çox sağ ol uşaqlar, çox sağ ol. Ürək sizdə, səniz üçün çox sağ ol uşaqlar. Öpdüm sizi. Nə deyirsən, ay Mayl, heç nə deyirəm. Nə? Marka datın bax. İşıqlara bax. Neyə çək işıqı? Aaa, sənə görsənmir axı. Aa, yavaşdı, ölcək. Mənim işığım səndə görsənmir, sənin işığın məndə görsənmir, elədir. Məzəmmə. Hə də oyunda elə şey var, sən görürsən də hər şeyi də. Yəni sənə elə bir ki, oyunun fərqlidir, mənim oyunumun fərqli, elə bir şey var oyunda. Heç nə olmaz, başı bura. Var da, işığını yandırım içərinin. Bəlkə yataq. Aa, məndə qışda. Bir də söz deyim, maşını sən sür, mən yatım, ay. Maşını sən tez sür, bir də mən yatıram. Sür. Hop. Mən yatıram ki, səhər olsun uşaqlar. Vaxt sərfi. Yatdım. Səhər olacaq indi. Çox sağ olun uşaqlar, var olun. Oğru oyna. Ay, niyə nədə? Sən maşını da vermək olmur, ey. Ay, maşını boşda bıraxıb getsəydi. Maşına bax, arxaya bax bir dənə. Görün, nədir? Batoku düşdü, bu nədir? Allah, gözlə, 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 gözlə. Niyə nədir, Allah sən, Allah. Aa, pingə girir, o oyun. Yalansa. Kakaş edirsən, oyun içində. Getdi, şey ola uşaqlar. Mən də belə eləyim. Şüşədən falan paxlavaya baxaq uşaqlar. Mən şübhələnirəm bu insandan. Yenə. Ay, yaxşı. Woohoo! Jumpscare. Bu jumpscare nimə istəsən? Mən bax, jumpscare edirsən bax. Woo! Mənə bax, eşkin məhəbbəti düşüb canım var. Qaraş.
Getdik eee. Aa, qabağımızda bir ev çıxmadı. Aa, evdir o. Qabağda ev var deysən. Evdir, evdir, evdir. Nədir? Ən qabağda. Aa, şükür inşallah maşın olar da mən bundan ayrılaram. Haqa be. Kəlləsinə bax e. Elə bil ki 800-cü ilin kəllə tapıntısısan. Azıq mağarasında. Onu oxuşsan. Neysən sən? Ay bu pis pis şeylə eləyir e burda. Ay neysən? Yayımdayıq e gözlə özümə gəl. Uşaqlar hədəf 69K adamı görəm eləmirsiniz uşaqlar. Oha neylədin? Gəldi çatdıq. Buyurun bu da bizim location. Buyurun. Sağ olun. Gəldim gəldim. Hələ qapını aç arxa arxaya verin maşını salın içəri. Qapını aç qapını aç qapını aç. Səşin səşin. Adam var adam var. Məsələ səşin görürüm. Niyə öldü? Əzdim mən. Ay izbə sorry. Yəndi yəndi yəndi. Nə oldu bizim adamı? Haradasan ha? Bombala gəl görüm mənə bura. Şapalaq. Əllərini qaldır yuxarı görüm ha. Abi niyə ölmür? Ölmür ki. A ölmür bıçağını. Gəl bıçağı tutulayım sədə gəl öldür bunu. At şu arxama əl çək məndən görüm. Ay yerə atdı o tərəfə. A gəl öldür bunu sən canı. Ölmür ölmür. Aa, hərəmiz ayrı-ayrı adamlar şey. Hədə, hə, hə, elədir. Prosta sən öldürəndə bu mənki də öləcək. Deyəm, başqa şey tapıq. Lan, əl çək də məndən! Oyda Rose Ray var evdə! Lan, öldü, şərəfsiz. Bunu belə qoysam keçənməz. Keçənməz. Aaa! Lan, əl çək məndən! Mən bir dənə söz deyim. Mən bunu maşından nəzəcəm. Mən bunu maşından nəzəcəm. Öləcək, öləcək, öləcək maşından. Əl çək də, öyrə, qapını açır. Ha. Ay sən halal deyə özümü ölməyə, sən bacarsan da. Körə yatdın təpəsinə ölsün. Bərəkət deyə bərəkət. Aa, mən tapdım maşını. Ay shit, shit, shit. Ondan da gözəl maşın istəyirsənsə, da oynama da bu oyunu. Varda 07-nin farası tapmışam mən oyuna. Aha. 07-nin farası. Aa, buna maşın vaxt ota bilərəm abi YSV-də. Yo, olmur ki. Olur. Olur. Aha. O izi bil olur. Oo! Oho! Gidecek ki. Aa, min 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 min. Min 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 sen min sen min sen sür sür. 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 Oho! Sağ ol! Aa bu ne dala? Elə bir ki malatlıq şey götürmüşsən, skuter götürmüşsən. Bu nədir? Targo da skuter götürmüşsən abi. Keç keç keç. Aa bunda bir də motor taxsan, vay necə? Zor olar. Batırdım, belə qalsın. Niyən? Ola... Motoskil... Ola diyorum mende de geldi. Oy zibil, oy zibil. Ala ala ala. Ala ala ala. Aa çimizdirəm seni ala. Neyse hoşun geldi. Şalalem benim. Oy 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 oy. Sağ ol. Sen biraz. Ne boyda da? Ay koy onu yere benimki de o. Ha. Ala. Ay yiğren üstüme attı hele. Uydu maşın ağır rengi. Maşın çok ağır rengi. Benzin olsa ne tapıram burada başka? Gör benzin lazımdı. Acil benzin lazımdı ya. Yok da benzin. Ooo. Biz yoktu. Akalar yağ var. Yağ var. Yağ lazım değil ama. Yağımız soğdu. Körek var. Yiyirəm. Yerden tapışım. Ooo. Yoktu ki. Yoktu. Bu nedir? Yoktu. Biz kalacağız axı yolda. Ə, bəcə qabaqda tapdıq ey. Ki qapını rəngləyim bir dənə qəhvəyə rəngdə. Maşın əsl yarış maşını oldu. Abi YSV-lə gəyə bilərəm görsən. Bir dənə sür onu görüm. Nə oldu? Yenə öldün. Nədən ki öldün? Kaktusdaydı. Yo. Yəsən kaktusdaydı. Yo, mən kaktusdaydım, kaktus qırıldı axı. Yəqin mən ağır adamam. Dəncəl. Görmürəm də mən sürüm, görüm necə olacaq. Getdik eee. Onca götür maşına qoyaq, aparaq. Sağ ol. Ah həqi ya onlar. Oy zibil, dönüşü zordu. Gözü gözü gözü. Aha bunu da götür, bagajın motorda. Bunu basa bilərik biz bagaja. Ya motoru ağırdır, ya motorunu çıxardaq. Ya bunu çıxardaq, abi lazımsızdır. Bunu götür qoy. Mən bunu necə salacağım bu içinə? Çox yekə daxı. Ha? Oy zibil. Yeni təkər götürüm, təkər qoyaq da Allah. Bu tərəfdə çıxart, bu tərəfdə çıxart.
Gel kon. Teker mi tarafından Koydum. çıkart? Gel. Hop. Aha. Yaşa. Yerleşmeli. Su. Haydi yüncül var bağla. Ha, su, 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 su. Değmesin, değmesin. Bombaşı mı? Getdik su. Buyur. Evde az şey çıxdı. Deyəmiş bunun içində dolu şeyler olur. Bəxtimizə bax. Benzin. Nə qədər benzinimiz var? Qalmayacağıq yolda. Bir litr. Bildiyin xalastonə sürməliyik maşını. Sür, sür, sür. Xalastonə sür ama. Bir şey yok. Ama ben sürmeyeyim. Mende pinga girir. Həqi. Yaxşı. Deyəm. Mədəni şaşırdı. Otur. Ay inşallah uçmarıq göyə reski. Maşımız güclən gedir. Mən xalastoya bıraxacağım. Xalastoya geçsin. Aleyküm selam, her vaxtın xeyir, hoş gelmişsin inşallah, yeni gelmişsin, hoş gelmişsin inşallah. Motorun başını bırakın, motora ihtiyacı yoxdur. Bu oyun necə yükləmiyorlar? Ne oldu? Buga girir. Oyun? Mende biraz buga girir. Necə bir şey olur? Elə bir şey şöyle taşır, yere hile olur. Ha, arkadan ha. Olur olur, normal bir şeydi. Ve arkaya koymuşuq axı velosipedi, özü çok pis koymuşuq, olur normaldı. Cələcə, cələcə. Qoy bir tane bu velosipedi axıra çatdıraq. Özüm öyle, maşına sürüşür, çok pis sürüşür. Bu maşına da ki fısfıs lazımdır. Belki xalosoyda gedək. Bırak xalosoyu. Üz aşağıdır da. Aa, qabağda ev var, mənə elə gəlir. Baxın. Yox imiş, yol imiş, hala. Gezir, xalosoyu bırakın, geçsin maşın. Allah, deyən, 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 deyən. Bıraktım xalosoyu. Bir dənə bax, veş-veşimiz düşməş, düşməş, düşməs, al deyəmədim. Düşməs maşına. Düşəndə xəbər elə ya, mən sürürəm yolu. Çünki maşın çox sürüşür, təkəri pisdir. Bildiyin bir dənə şey olsa, maşın yalandan bir damcı ayağı qaçsa pis o. Getdi maşın. Uşaqlar oyun pullandı, uşaqlar oyun pullandı, prosto biz. Prosto biz. Çox bok ya. Yani sizin bizə hədiyə eləyib. Ev yoxdur ya. Aradın. Aleyküm selam, yeni gelene hoş geldiniz uşağlar. Hoş geldiniz. Hoppa, bas gaza ye, bas gaza. Adı nedir? The Long Drive uşağlar, moderatla yazır. YouTube'un var baha, bəli uşağlar. Keçin bio'da link var, o linki üstüne basın, orada YouTube çıxır, Instagram'ım çıxır və şey çıxır, nə çıxır? Discord'um çıxır. Oradan istediğiniz yere keçid eləyib, bizə dəstək ola bilərsiniz uşağlar, ürəksiz. Bu arada bir dənə xalosoya bırakacağım maşını. Kalsiyonu geçsin, çünkü maşınımızın benzin kutarısı var ha, battıq. Sözün əsl mənasını battıq. Bu 666 nömrəyə görə mən qalmışam, belə. Yoxsa mənim vecmə nədir? Oyun təzdən başladaram. Maşın olsa çöpdü. Bu 666 nömrə, biu olar uşaqlar. YouTube'da adım elə şirik altdan xəst, see you. Ooo, nətər sən, şükür sən, nədir sən? Ah! Nə oldu? Nə oldu? Nə oldu? Alo! Özüne gel! Baklava! Özüne gel! A çarpılam. Ay ne oldu? Çarpılam. Allah Ekber! Bismillahirrahmanirrahim. Çarpılırıq. Ne düşün maşından. Hamısı bu bal qabağı görədi 100%. Deyirəm de hamısı bu bal qabağı görəydi. Ha oh, ürəyim düşdü. Maşın motoru benzin qutardı Allah, məncə nəsə. Nə qədər benzin qalıbını. Həqi, uydu xalosuyu qəşən sürmüşük. Bu VSP-ti apar tulla, özüm elə baqa saldı oyunu, nə saldı. Bunu da çıxardıram, buna da ehtiyac yoxdur, maşımız elə dişləri olmasın. Görüm sonra ne demiyorlar. 5-3 dənə qoy, 5-3 dənə qoy. Dağıtdıq, ailəmi vurduq bir-birinə. Nə düşdü başqa, oha! Mallarımız dağılıb. Mallar da elə mal dedim ki, yani elə bir ki. Narkot taşıdı. Maşın, axtoş maşın yani. Kimin götürür salak için maşını? Hiç de olan değil. Yani Spatos kazasına düşməsəydi yaxşı olardı. Ailem deydi birini. AAAA! Ne oldu? Gelme, gelme, gelme! Doğuşan var! Öl uğraş! Öl uğraş! Öl uğraş! Öldürdüm, öldürdüm, öldürdüm. Eyvallah. Quduru be bu! Gidəyif, soyca kalmadı. Ooooooo! Shit, shit, shit! Onda eləmirlər, gözlə, gözlə. Gözlə, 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 gözlə. Diyan. Oooo. Diyan, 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 diyan. Öf, indi bax, indi bax. İndi oldu özü. Bu fer tulla, bu fer tulla, tulla lazım deyil. Bunu bir gözü gözü, onu ver, onu ver, onu ver. Ay sağ ol, ay sağ ol, özün salırdın lan. O diyan, olmadı. Oh, olmur. Olmur. Nasıl? İmkansız şu an. Olmur, olmur.
Ayda olmur ya, heyif. Heyif yok, kalsın bela. Bu da pis değil. Neyse. Neyse. Getti getti getti. Heç namadı, heç namadı. Her şey kaydasına da şahla, her şey kaydasına da getti. Yola düştü. Allah maşın cüzdünden kodlandı diye. Özüme çok pis maşın diye, bu çok zayıf gelir. Bu arada bunu da çıkart. Bunu da çıkart. Buna. Aha ablan nini yok benim. Dola geçsin. Hop. Su. Kapın bağlı dolu. Hazırlarsan. Sıkendi. Maşın oldu boş. Ayoo. Allah atmıyor mu radyonda? Radyo buradan boşluk kaldık, pis gör sende. Niye eleli sen ahı? Eş kapı da lazım şu an. Ayoo. Aaaa. Vereceğim maşını sen sürersin, ben gidip geçen maşını tapacağım. Maşın boşalt diye maşın sürücü. Ben burada kalasıya bırakalım, yüz aşağıda. Geçsin maşın. Özüm önüm benzin kurtardı kalacak yolda. Ev de o, yok Allah eve okşattım özüm önüm. Buna bak, buna bak, kurt da alır her. Ne geldi kurt da alır. Onsun diyorum ki uşağla, bunu maşına mindirmeye olmaz. Nömre düşer ya, narat olmuyor, düşmez. Ele yapıştırmış ama süper kleyle. Paklava fırçalayıp götürüp 10 kakasından yapıştırmış ama ona. Sağlam, narahat olma. Yayımda ben evlenme teklifi geldim, ne gözlüysem. Şirek evlenen yazıp lan. Ben dava çeşeceğim en yaksı. Ben gel sen kucağında yatabilirim orada, gözle bir an yokluyum. Ah. Hay gollu ya. Hayır. Gettik eee. Dürbünüm anı mı? Erba yoktu. Dürbün götürmem bir şey. Dürbün götürmüş mü? Uçtu. Ay daş ya daş. Aa sağda gemi var. Belki gemiye gidelim. Yoksa yok. Çok uzak da gemi. Biraz bir namcı. Ama benzimiz kurtarır ya. Risk elemeyeyim özüm önüm. Birden benzin falan tahmarik kalar yolda. Ayrıca ciyah düz. Ne olar olar. Ne olar olar. Uzun başta tezden başlayalım inşallah. Tezden başlamak istemiyorum. Uşaqlar bak, yayımda 200 nəfər var, amma ekran tıklamırsınız uşaqlar. Çox pisdir həqiqətən. Çox pisdir uşaqlar bak. Xətrimə deyirsiniz. İstəyirsiniz ki bundan sonra daha yayım açmayım. Bak uşaqlar, bu gün 100k olmasaq daha paxlavanı oynamayacağam mən. Sopa ən böyük riskimi eləyirəm. Uşaqlar tək oynayacağam bundan sonra. Düzdür paxlava, razısan bu söhbətlə? Yamanlıqda deyil, çox da bozma. Hə, yaxşı düşə bilərsən burada elə. Yolun ortasına düşsən. Gel. Ay ay ay. Qapandı. Hə, tamam, ürəyim düşdü. Mən nəsə illüzyon gördüm. Horiya son gördüm. Harma sonyan son gördüm. Hanime Sulya gördüm. Neyse, uşaqla oyunu tutdu yalan. Ev yox deyə. Nə qədər benzin var? Boylanıb baxa bilərsən çölə. Bax. Cihalık. Olur da aç bax da. Deyə bax günə qədərdir. Biraz da boylanım. Biraz boylan. Biraz daha aşağı elə biraz. Shift'i bas aşağı elə. Shift qını bas. Onu aşağı eğil biraz. Aferin biraz bak. Eğil biraz da gör neyse. Sen... Kaçı setim? Sen ne? Sıfırda sen ayda değil. Var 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 hələ var. Bağla bağla bağla. Görmüyorum qabağı. Ne de baktık orada nasıl böyle. Aa Ruslar falan geldi yayma. Privet kagdela. Sen Rusça bilirsen, Rusça bilirsen sen. Kim? Sen. Yo. Bari niyet falan deyilen ki başa düştün nerede yani. Ya, ya iznay ne ruski panimaj, это ruski panimaj zart. Это ruski panimaj zart zurt, şaş. Yani bunlardan artık hiç de bilmiyorum. Azerbaycan oldu. He tamam. Ya Rusça, Rusça yakışı bilmem şahlar. Aleyküm selam, yine gelinler, hoş geldin şahlar. Mehalleleyeceğim abi Rusça. Bak da bir tane, bak görneğini sen. GTA 5. Geçen Rus dille. Oh, prive kagdela. Oh, Ruslar geldi. Valla göz Ruslar bastı yayma. Prize eta Ruski yayma jetona. Atmağı. Neydi la? İdi idi iti iti tuda idi suda jetona. Jetona yazdı. Akrada A eşliyir ha. Aha benzin istasyon. Onu? Tek vakti. Ayda inşallah maşın çıkar orada. Maşın çıkar oradan bilmirsen. Çıkar. Yo, bakır bəxtimizin. Axı bəxtivə də. Məsələn bu gün 666 nömrə götürmüşüksə, deməli bəxtimiz yaxşıdır. Yaman da görəcəyin indi. Kontraband oyuncusan bu gün yox inşallah. Kontraband bu gün yoxdur. Bu arada xalosu yatım indidən bəlkə. Yoxsa yox. Ay çıxmaz ey. Ay da. Nəsə ümidimi kəsdim nəsə. Çıxan oxşamır. Ay gözümə gün düşür ey ala. Benzin baxı çıxsa da. Bəli benzin çıxsın bəs biraz aparar bizi. Bari yolda falan maşın taparıq.
Deyə çatdıq. Ayda adam var, andıra qalsın. Gözə, gözə. Bu necə öldürür? Aa, bağlı qapı. Ölmədi. Qabra gəl, ki adın. Allah öləm. Qaç, qaç öləm. Ay, görürüm mənə vs istəsən. Vs istəsən, ələ, ələ, ələ. Çörəklə öldürürəm bunu, sən canım. Sən bilirsən onu. Öldürdüm. Sənə halal diyor, həqiqətən. Kakaşla öldürdüm. Sənə halaldı var üstündə. Bəlkə yataq bir dənə, bir dənə yatım durum mən, tez. Yatır ha. Aha. Yaşıq benzin. Gəldim. Oydu 2 litr benzin. Baxın. De, 1 litr burada, 1 litr burada. Benzindir? Aa. Əla, əla. Bizə nəyinə Thompson doldurma əsəli lüşümüz var. Thompson'da doldura bilərsən. Hamısını doldur eləsən, apar tökə maşına. Az az qalır. Amma yağımız, yoxsa yağımız da var, pomla. Mən başımdakı papağı görürsən, yoxsa yox? Yox, görmürəm. Ay da, heyf. De, burada papağı var.